Camaat dindarın gözündə dindarlığın eşqini görməlidir. Gözündə o məstlik olmalıdır. Nəuzubillah, pis misal çəkim yaxşı şeyə. Bir adam var ya, görürsən gözü məstlik, nəyinsə məstlikdir də. Bir də var o mənəvi məstlik gözdə hiss olunur. O şəhidlərin hərdən baxırsan fotosuna, məst görürsən adam. Məstdir də konkret məstdir. Bu məst yaşayıb, mənəvi məstlik. Nəticə də belə olur. Ətirir də bu adamın həyatı. Əgər bir dindar əzab, əziyyətlə acı şəkildə dindarlıq eləyirsə, nəticə nə olur? Nəticə bir. Nəticə bu olur ki, bir Allah üz çevirir ondan. Allah hər günaha görə adamdan üz çevirməz, amma buna görə üz çevirir. Bilirsiniz? 10 günaha görə, 20 günaha görə nə üz çevirməz. Amma bu bir dənəyə görə ki, ah, ufla, nalə ilə, etirazla dindarlıq eləyəsən, Allah üz çevirir adamdan, üz çevirir. Allahın dini ucuz deyil ki, atsın, elə kim gəldi, naz eləyə elə ona əməl eləsin. Allahın dini ucuz deyil. Allah əlindən alır dinini. Deyir ki, mənim dinim küçədə, çöldə qalmayıb. Çox narahatsansa, buyur, qapı açıqdır. 100 dənə günah elə gəl bağışlayayım, amma nazla ibadət eləyəcəksənsə mənə, mənə minnət qoyacaqsınsa, mənim dinim ucuz deyil. Günah arzulamayın, Allah bir gün deyəcək ki, o günah o da sən yaxşı. Arzu, öz arzunda mən neynim sən? Arzulayırsan gecə gündüz. İstəmirsən, get, o günah o da sən. Günahın meyli gəldi, mübarizə apar. Bu heç, günahın meyli gələ bilər, arzuya çevirmə. Günahı arzuya çevirmə. Kaş bu bir dənə mənə olardı. Kaş bu filan şey mən dindar olmasaydım. Bir günlük bunu eləyərdim. Belə şeylər eləməyin, belə şeylər düşünməyin. Keçən dəfə dedim, Allah qəlbə baxır. Nə ki istəyirsən, arzulayırsan, yaxşı ya pis, libas eləyib əyninə geyindirir. Arzuların gerçəkləşir. Nələri istəyirsən başına gəlir. Onu eləməyə mürtəkib olursan. Dedim keçən söhbətlərimizdə, qiyamət günü nələr ki eləmisən, hamısını qoyacaq, qəlbi basacaq, deyəcək, elədiklərin hamısı istədiklərindir. İstəmisən ki, eləmisən. İstəmisən ki, belə olub. İstəmisən ki, şəhid olmusan. Bəzi adam var ki, şərait aparır, elə olur ki, yəni güllə ilə ölmür, amma şəhiddir. Şəhid olmaq o deyil, onu, onu Allah biləcək qiyamətdə ki, adam var, eşqin qılıncı ilə şəhadətə çatır. Amma arzulara uyğundur. Hər bir şey arzulardır. Gerçəkləşən bizim arzularımızdır.